Növbəti reportaj qədim və unikal abidələri ilə hər kəsin marağını çəkən Qala qəsəbəsindəndir. Bu tarixi yaşayış məskəninin sakinləri olduqca zəhmət keçdilər. Əsasən heyvandarlıq, əkin-biçinlə məşğuldular. Xüsusən də məşhur Qala cinsi qoyunlarının bəslənməsinə maraq böyükdür. Bərəkətlidir, çəkisə ağır gəlir, sahibinə böyük fayda verir. Bunlar Qala qəsəbəsinin məşhur cins qoyunlarıdır. Əvvəllər olduğu kimi qalalılar indi də böyük qoyunları bəsləməyə maraq göstərirlər. Çünki qala cinsi daha tez ətlənir və iqtisadi baxımdan olduqca sərfəlidir. Ət vaxt almırdıq biz, hərdən bir dənə qurban bayramında bələdcik bir də kesirdik, sonra salırdıq quyuya, saxlayırdıq günü ki, bir ay qalsın ye günü. Biz bana belə dolanmışıq. 85 yaşlı Ağaverdi Gülvarov deyir ki, bir vaxtlar qəsəbədə 100-200 qoyun saxlayanlar olub. Kolxoz yaranandan sonra heyvanlar dövlətə təhvil verilib. Ona görə də indi qalada az adamın həyətində bu cinsə rast gəlinir. Təbii ki, hər bir heyvan yetişdirildiyi zonanın iqliminə uyğunlaşır. Aborigen cins olan qala qoyunları daha çox Abşeron bölgəsində quru subtropik iqlim şəraitində bəslənir. Əslində bunlar qaba yunlu Şirvan qoyunlarının nəslindən hesab olunur. Amma qala qoyunları onlardan çəkiləri ilə fərqlənir. Bizim qoyunlarımız 90 kilo, 100 kilo, 103 kilo yük verən olub. Sonra indi necə insanlar balaca olub, qoyunlar da balaca olublar. İndi qala cinsi 55-60 kilogram ət verir. Həftə ərzində bir qoyundan 6,4% yağlılığı olan 40-45 litr süt alınır. Bundan da 8 kilogram yüksək keyfiyyətli peynir hazırlamaq mümkündür. Qala cinsinin digərlərindən fərqləndirən əsas cəhətlərdən biri də əkiz bala verməsidir. Ağaverdi Gülvarov deyir ki, qala cinsli qoyunların çəkisi ağır olduğu üçün yaylaqlara aparmaq mümkün deyil. Uzaq yol sürülərsə heyvan tələf olar. Əslində buna ehtiyac da yoxdur. Çünki Bakının iqlimi mülayimdir. Heyvanlar yayı açıq havada, qışı isə tövlələrdə keçirirlər. Sakinlərin yem barəsində də problemləri yoxdur. Həyətyanı sahələrdə yonca əkilir və qışa tədarük olunur. Qalalılar heyvandarlıqla yanaşı tərəvəzçiliyə və bağçılığa da maraq göstərirlər. Biz malqara ilə, əkin tikinlə, xarmanla həmişə işləmişik. Bax, mən 6-5 yaşım vardı, anam aparardı məni, arbeni verə, dümbəyə verərdilər, 5-6 da qəmbər tökərdi, qabağıma oynayardım, anam burada piçin piçərdi. Yəni, arpa, buğda əkinlərini piçərdilər, atamla daşıyardılar. İndi qalalılar buğda əkməsələrdə torpağı da boş saxlamırlar. Kəndin aqsaqqalı deyir ki, onun 85 yaşında belə gümrah saxlayan da zəhmətə alışmasıdır. Həm də əkdikləri məhsullar ekoloji təmizdir. Bostanında hər növ tərəvəz yetişdirir. Hazırda qışa qarğıdalı tədarük etməyə hazırlaşır. Bunun həmi özümüz yeyirik, qarğıdalının özünü. Həmi də bunun, bu da bax, göylüyünü heyvanlara veririk. Onlar da dolanır, biz də dolanırıq. Bunlardan qışı da asırıq. Məsəl üçün, yaxşılarını də, pislərini də hamısını biz bu vaxt bax, pişirirsən, uşaqla əldən gedir bunun üçün. Sonra bunu dəririk, asırıq da. Asandan sonra lazım olanda bizə bunu hazırdır da, oradan da götürüb yeyirik. Yaxşı məhsuldur bu. Bundan kim yer, çox sağlam olur bu adam. Təbiəti çox sevdiyini deyən qəhrəmanımız bağında əkdiyi ağacların xüsusiyyətlərini də bilir. Deyir ki, ən çox zeytun əkməyə üstünlük verir. Çünki bu ağaclar 200 il yaşayır. Bakının iqlimi üçün xarakterikdir. İqtisadi baxımdan da gəlirlidir. Ağaclara yaxşı qulluq etdiyi üçün hər il bol məhsul götürür. Bu nar ağacıdır. Yaxşı nar verir. Bax, bu da gilas, vişnədir, gilasdır. O qeysi ağacıdır. Qeysi ağacı deyirlər, quruyur, olmur. Ancaq biz əkirik, maşallah, ya əlimin məhsulundandır, ya mənə Allah verir. Bax, göyərir, özü də yaxşı qeysi ağacıdır. Bələ-bələ qeysi verirlər. Bu da qəvalı ağacıdır. Ki, pişiririk, yeyirik, sonra bunlar gilas, vişnə, sonra hər ağacdan varımızı. Bağdan toplanan məhsulun bir qismi satılır, digər qismi isə qurudulur, kompot, mürəbbə, tutmalar hazırlanır. Qalalı Aqsaqqal deyir ki, onlar keçmişlərindən qopmurlar. Necə ki, əvvəllər kənd təsərrüfatı ilə məşğul olublar, indi də elədilər. Çünki hər kəs torpağını əkib becərsə, o məmləkətdə daim bolluq olar. Günel Feyzullayeva, Oqtay Qasımov, Lalə Məmmədova, Xəbərlər.